Maliyyə naziri Samir Şərifov, Milli Məclisin deputatı Qüdrət Həsənquliyevi sərt tənqid edib. Reportun məlumatına görə, nazir parlamentin bu gün keçirilən plenar iclasında deputatın səsləndirdiyi fikirlərlə razı olmadığını deyib. Oya yaxşı tanış olmayıb, bu məsələlərlə ya da başqa məqsədlər güdür. Tövsiyə edirəm ki, Qüdrət müəllim sui istifadə sözündən az istifadə etsin və ehtiyatla yanaşsın. Qeyd etdik ki, Qüdrət Həsənquliyev parlamentin bu gün keçirilən plenyar iclasında deyib ki, YouTube-da videoya baxıb və orada ikinci qrup əlilin müavinətinin neçə ildən sonra kəsildiyini görüb. O bildirib ki, həmin şəxs dövlət başçısına, birinci vitse prezidentə müraciət edir. Bu məsələdə qənaət etmək lazım deyil. Qənaəti orada etmək lazımdır ki, qoturdan aları dəyərindən xeyli baha qiymətə alıb insanlara sattılar. Öz qardaşının öz şirkətinin vasitəsilə bunu etdi. Bu məsələlərə diqqət yetirmək, qənaət etmək lazım idi. Kəsib insanların pulunu kəsiblər qarın həyat sürən insanların kəsiblərdən xəbəri olmaz, vəsaiti belə qənaət etmək olmaz. Bu insanları hökmətə qarşı qoymaq olmaz. Bu sahəyə hansı insanların hökmətdən narazı ola biləcəyini dərk edən adam rəhbərlik etməlidir. Büdcədən ayrılan vəsaitlər adiyyəti üzrə xərclənməlidir.